Salam dostlar, hər birimizi təbrik edirəm, sizi də, özümü də. Ona görə ki, artıq səhifə özümdədir, Türkiyədəyəm. Və çox yaxın dostlarım bu məsələ ilə əlaqədar hamısı narahat idi, çox məşğul idilər. Axır ki, qaytardılar səhifəmi, çox-çox təşəkkür edirəm. Həmən qaqaşla çox sağ ol, Allah səndən razı olsun bu gözəl ayda. Səhər saatlarında namaz vaxtı, əzan çalarkən, oxunarkən mən o qədər gözüm, özüm yuxudaydım, amma o qədər dua etdim. Çünki iki gün bu Qədir gecəsini mənim çəkdiyimi Allah götürməzdi. İndi də bu adam mənə qayıdıb deyir ki, mən verdim. Bayaqdan da məni dirib, pul istəyir məndən. Ki, sən ver, belə elə, get bankamata. Amma indi deyir ki, mən verdim səhifəvi, indi mənə uşaqlarımla hədəliyir. Biləsiz deyir, Türkiyədə sən uşaqlarımı da özümdə başını oynaşacağım. İstədim, burada da elə yayımlayım. Mən Türkiyədəyim, yəni həm orada, həm burada bildirişli olasınız. Bu insan məni hədəliyir uşaqlarımla. Yəni ki, mənə Türkiyənin... Onun baş üstündür kimsə hədələmək. Danışır da əzdini, quşluyur da, xoruzu bir-bir bıraxır. Elə gözləyirəm də, gözləyirəm, görüm nə ilə qarşılacaq. Yəni ki, bizə Türkiyəni güyə zindan edəcək, biz o qədər yəsizik ki, biz o qədər... Yəni, hər yerdə qanun var, hər yerdə hamının da adamı var. Ölmüşəm mən bəyə. Yəni, mən uşaqlarımla hədələmək nə deməkdir? Nə deməkdir bu? Mənim halal səhifəmi uğurluyub. Qoltuq altı görməyib ona görə. Gözləyirəm, gəl, buradayım, gəl. Bayaqdan ona, dünən gecədən hər şey dedim, bəlkə dedim, insan da razı olar, istəyər. Ancaq vermədi. Məni bankamata göndərir, mənə deyir ki, telə çəkat, mən daha hər şey attım ona. Ancaq inanmadı, istisi də o səhifəni mənə vermədi. Bu dəqiqəyə qədər də vermirdi. Ancaq uşaqlar sağ olsun, aldılar, təşəkkür edirəm. Allah razı olsun hər birinizdən. Bugün mənim əsil bayramım olacaq. Uşaqlar... 5 uşaqlar var proqramı, sağ ol, öpürəm. Allah razı olsun. Adı lazım deyir, baş